Redaksiyamızın qaynar xəttinə Azərbaycan bayrağına qarşı hörmətsizlik edən şəxslə bağlı görüntü göndərilib. Videodan da görünür ki, həmin şəxs Azərbaycan bayrağını çıxararaq masanın üstünə atır. Hadisə Bərdə rayonunda baş verib. Bu şəxsin Bərdə rayon icra nümayəndəsi Zöhrab Zöhrabbəyov olduğu qeyd olunub. Məlumata görə, icra nümayəndəsinin anası da rayonun veteranlar cəmiyyətinin sədridir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunun baş inspektoru, polis baş leytinantı Aslan Qiyaslının sözlərinə görə, polis əməkdaşları tərəfindən video görüntülərlə bağlı araşdırmalara başlanılıb və artıq həmin şəxs müəyyən edilib. Qeyd edək ki, Cinayət Məcəlləsinin 324-cü maddəsinə görə Azərbaycanın dövlət atributlarına qarşı təhqir edici hərəkətlərə yol verən şəxslər cinayət məsuliyyətinə cəlb edilir. Kadrları olduğu kimi sizə təqdim edirik.